Bəşir Səfəroğlu demək olar ki, həyatının son günlərində deyilənə görə çox möhkəm ağrılar içərisində ona ağrı kəsici iynə vuraraq səhnəyə çıxmışdılar və həmin o epizod lentə alınmaq üçün, bir yadigar qalmaq üçün. Sən demə, bu yadigar həm də Süleyman müəllimlə bizə qalan yadigarlardan biri olacaqdı. Əlindən də belə gəlir. Ey belə. Önlüm de gıdığı gelir. Öldük tardı. ...1956-cı ildə Süleyman Ələsgərov Mikail Müşfiqin sözlərinə bəstələdiyi Küsmərəm adlı əsər Mikail Müşfiqin əsərlərinə, şeirlərinə yazılmış ilk əsər kimi Azərbaycan mədəniyyət və incisənət tarixinə daxil oldu. Sonralar Mikail Müşfiqin sözlərinə çox bəstələr yazılacaq, amma ilki Süleyman müəllimə məxsus olacaq. Küsərəm, səndən küsmərəm. Məni öz canından artıq istəyirəm. Azərbaycan prospekti ilə Bəşir Səfəroğlu küçələrini kəsişdiyi yerdə yerləşən bu binada Nəbi Xəzri yaşayır. Mahnılarına yazdığı sözlər insanı aparır. Şövkət xanımın ifasında səsindən Dərələr mahnısı yadınıza gəlir. Harda olmağınızdan asılı olmayaraq, həmin mahnını dinlədikdə əvvəla bir xoş rahatlıq tapırsınız. İkincisi isə həmin o dərələr gözünüzün qarşısında canlanır. Bu, Nəbi Xəzri qələminin məhsuludur. Nəbi Babayev 90 il bundan əvvəl Bakıda dünyaya göz açıb. Bir dəfə 80-ci illərin əvvəllərində Nəbi Xəzri evladları ilə bağda dincəlirdi. Müslüm Maqamayev Nəbi Xəzriyə zəng vurur və təzək bəstələdiyi musiqiyə sözlər yazmağı ondan xahiş edir. Nəbi Xəzrinin oğlu sonra xatırlayırdı. Atam adətən söz yazar və həmin o sözlərə mahnı bəstələnərdi. Müslümə elə belə də demişdi. Sözlər çoxdur. Götür, bax, hansını bəyənirsən, musiqini ona bəstələ. Amma biz, evladları, atamdan xahiş etdik ki, onun sözünü yerə salmasın. Atam kağız və qələm götürdü və qonşu otağa keçdi. Təxminən 20 dəqiqədən sonra gəldi və dedi, oxuyun, siz də qulaq asın. Şeiri bizə oxudu. Müslüm Maqamayevin əfsanəvi Azərbaycan mahnısının sözləri bax belə yaranıb. Dördüncü il bizim ailə üçün də yubiley ilidir. Azərbaycanın elektrikləşməsində böyük xidmətləri olan atamın 80 yaşı tamam olur. O, Azərbaycan sənaye adlanan institutda energetika fakültəsini bitirmişdi və bugün Azərbaycanın köhnə energetikləri onu yaxşı xatırlayırlar. Elektrikləşmə işində 60-cı illərdə, 60-70-ci illərdə böyük xidmətlər göstərmişdi. Öz işinin ustası idi və məni də energetik görmək arzusu neft və kimya institutuna
gətirib çıxartmışdı. Amma sonradan mən 94-cü ildə, bu mənim üçün də yubileylidir, düz 20 il əvvəl həyatımı bu peşiyə bağladım. Hər bir insan üçün onun valideyni hədsiz dərəcədə əzizdir. Mən də atamın 80 illik yubileyini məhz bu ilə təsadüf etməsini sevinclə qarşılayıram. 80 illik yubileyin mübarək, ata. Hər bir evlada şərəf, şöhrət ilə şan atadır. Başa taç, qəlbə fərəh, taxt-ı Süleyman atadır. Olsa pirana yenə, bil ki dayandır o sənə. Süd vermişsə ana, cismi daşı can atadır. Adam eşşəcə minər, atı çatır. İndi ki görürsən bu padişah köpəyə olur, elə düşünür. Qabağıma girdi, o da gəldi, vur getdi. Elə iş etmək olmaz. 1899-cu ildə Fatmayı kəndində ən adi bir ailədə bir oğlan uşağı dünyaya gəldi. Onun adını Məmmədəli qoydular. Bir az keçməmiş Məmmədəli Azərbaycanın məşhur teatrlarından birində artıq parlamağa başlayacaq. O, daha çox Cəfər Cabbarlının piyeslərində rol alırdı və onun üçün məxsus olaraq rollar yazırdılar. Kinoda daha çox epizodik rollarla yadda qalan Məmmədəli Vəlixanlı parlaq obrazlar yaradıb. Yadınıza gəlir çayçı obrazı. Yox bir qaşqaldaq, özünə məxsus bir sarkazmla, bir ironiya ilə söyləyirdi. Deməli, qonaqlıq boydandır. Sakin! Sözümüz var ki, kəbər, kino, üstündə qırqallı! Sakin! Yox bir qaşqaldaq! Sakit də! Əliqulu evlənir, onun sonuncu tamaşası oldu. Premierasında iştirak etdi, amma sonra isə amansız xəstəlik onu haqladı. Düz 8 il ölümlə mübarizə apardı və 1969-cu ildə dünyasını dəyişən Məmmədəli Vəlixanlı gülümsər siması ilə bir də yaratdığı obrazlarla hər zaman qəlbimizdə qalacaq. Bu il onun nə az, nə çox, düz 115 yaşı tamam olur. Küləkdir. Uşaqlıqdan bizi belə öyrədiblər ki, yeləsəndə lampanı belə gətirək. Qorxdun oğul? Deyəsən, hə. Uşaqlıqda qorxurdum ondan. Qaloş obrazına görə. Təkcə mən yox, bir çoxları. Eləcə də Mehman Bədii filmində rol alan Flora xanım öz xatirələrində yazır ki, o da qorxarmış, bir zəhmi vardı bu kişinin, Təhmasi bəyli. Əsl soyadı belə idi. Atası Naxçıvanda adlı-sanlı tacirlərdən biri idi və öz oğlanlarına yaxşı savad vermişdi. Rıza Təhmasib müxtəlif dərnəklərdə çalışdıqdan sonra teatrda və kinoda parlaq obrazlar yaratmağa başlayır. Hüseyin Cavidlə yaxın dostluğu vardı Rıza müəllimin və deyilənlərə görə Abbas Mirzədən sonra İblis obrazını ən yaxşı ifaçısı, ən möhtəşəm ifaçısı məhz Rıza Təhmasib olub. Bilmirəm, mənə belə gəlir. Yoxsa əsl özünə layiq filmdə iki rolu var. Bunlardan biri Bakıda Küləklər əsir Muxtar Dadaşovun çəkdiyi bu filmdəki Şahmar bəy obrazıdır. Azərbaycanın müstəqilliyi üçün çalışan və Alman ordusunun zabiti kimi Bakıya kəşfiyyatçı kimi gəlməsi və yaxud da biz jurnalistlərin fəaliyyətindən bəhs edən yeganə Azərbaycan filmi olan ən vacib müsahibə vədiyi filmində Cəbrail dayı obrazı onun xarakterini, xüsusiyyətini ifadə edən obrazlardandır. 50-ci illərin əvvəllərində o Bakının İşıqları adlı bədii filmi çəkir rejissor kimi və bu filmdə baş rollardan birini Mir Cəfər Bağırovun rolunu ifa edir. Deyilənlərə görə Mir Cəfər Bağırov bu roldan narazı qalır və ətrafındakı insanlar
bilerekten bunu bildikleri için ona təzyiqlər göstermeye başlayırlar. Her şey yalnız Mir Cəfər Bağırovun hakimiyyətdən getməsindən sonra nisbətən yumşalır. Özünün zəhmi və bir də xarizması Rıza Təhmasibi təkrarsız edir. 120 yaşı tamam olacaq bu il Rıza müəllimin və 2014-cü il onun üçün də yubiley ilidir. Ancaq həmişə həyatda belə olmur. Əl əliyul, əl də rüzi. Nə deyirsən, ə qalır? Mənim qardaşım oğla kömək elə prokuror. Mən sənə sədaqətlə qulluq eləmişəm. Mən nəcib adamım oğul. Amma əgər sən bizə kömək eləməsən, yumuşaq ürəyim daşa dönər. ...1919-cu il, Qazaxda məşhur bir ailədə bir qız uşağı dünyaya gəldi, onun adını Əminə qoydular. Atasının ilxıları vardı və o, dilbaz atlarının yetişdirilməsi ilə, saxlanması ilə məşhurlu idi. Və məhz buna görə öz soy adını o dilbazi deyə adlandırmışdı. Asəf Zeynalının sinifində bəstəkarlıq fakültəsində təhsil almışdı və öz gələcək həyat yoldaşı olan Cövdət Hacıyevlə bərabər bir qrupda təhsil alırdı. Məhz Üzeyir bəyin təşəbbüsü ilə sonradan o rəqsə meyil göstərməyə başladı və Üzeyir bəy onu bu yola istiqamətləndirdi. Amma bu yolda ona çoxlu təzyiqlər olurdu və bir gün o Mir Cəfər Bağırova məktub yazır. Və Mir Cəfər Bağırov Əminə xanıma dəstək olur. Bu azmış kimi onu 1938-ci ildə Moskvada keçiləcək Azərbaycan mədəniyyəti dekadasına yollanacaq Azərbaycan sənətkarlarının arasında adını da qeyd edir. Bu binada yaşayanların əksəriyyəti həmin ildə Moskvada çıxış etmiş Azərbaycan sənətkarları idi. Onun bir çox Azərbaycan filmlərində də quruluş verdiyi rəqslər var. Amma Olmasın bu olsun bədii filmində toy səhnəsi, Gülnazın toy səhnəsindəki rəqs yadınıza gəlir. Bir o rəqsdə olan hərəkətlərə, o şuxluğa diqqət yetirin. Əminə xanımın ifasında bu rəqs təkrarsızdır. Əminə xanım, ad gününüz mübarək, Allah ruhunuzu şad eləsin. Artistlər evinin 8-ci mərtəbəsində çox tanınmış bir sənətkarımız yaşayırdı. Və bu insanın adını çəkəndə adamın dodaqlarında təbəssüm oyanır, Hüseyin Ağa Sadıxov. Şəhərdə onu tez-tez görərdim, özünün şıq geyimi ilə fərqlənərdi. Bəzi hallarda biz söyləyərdik ki, o yaşına uyğun geyinmir. Geyindiyi qədər, özünün xarizması qədər gözəl obrazlar yaradardı. Uşaq vaxtımızda televizorda hər zaman gözlədiyimiz bir personaj vardı, Xoruz baba. O qeyri-adi bir səslə uşaqlar üçün gözəl əhvalatlar və nağıllar danışar. Piri babanın nağıllarında da onu görərdik. Hər zaman Soltan Hacıbəyovun bəstələdiyi Karvan simfoniyasının sədaları altında onun gözəl nağılları uşaqlıq xatirələrimizdəndir. Kantora yanıma gələrsən. Kantora ne üçün paşa balayı? Qoqul moguldan xoşun gəlir, amma qanundan yox, hə? Həyəti quş fermasına çevirmisən. Sənin o qoqulun səsi gələndə mən kantorda dik atılıram. Nə quş, nə toyuq. Quş tut balaca bir cücə vardı. Bırak, beynimi aparma. Və bir də onun Rusiya kinematografçılarının lentə aldığı Ələddinin sehirli çırağında. Bu filmi mən hədsiz dərəcədə çox sevirəm. Bilirsiniz niyə görə?